Uzun illər ərzində mənfur qonşularımızın acgözlüyündən, düşmən xislətindən əziyyət çəkmiş. Elə buna görə də tariximizin qan yaddaşında ermənilərin azərbaycanlılara qarşı törətdiyi qırğınların sayı kifayət qədərdir. Bəzən bizə məlum olan rəqəmlər belə o qırğınlarda həyatı ilə vidalaşanlardan xəbər verə bilmir. Çünki düşmən təkcə öldürməklə kifayətlənmirdi. İnsanları əsir götürürdü, işgəncələrlə öldürürdü və cəsədləri itirirdi. Kütləvi məzarlıqlarda bastırırdı. Belə dəhşətli hadisələrin yaşandığı qətliamlardan biri də tunel qətliamıdır. Qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi tərəfindən qətliamda şəhid olan mülki vətəndaşların bir neçəsinin ailə üzvlərinin və şahidlərin Kəlbəcərə səfəri təşkil edilib, izləyək. Ermənilər tərəfindən 29 il bundan öncə 1993-cü il martın 31-də Kəlbəcər rayonunda tunel adlanan ərazidə qətliam törədilib. Rayon ərazisini işğal edərkən tunelin qarşısında pusku quran düşmən həmin gün daha təhlükəsiz yerə getməyə çalışan dinci azərbaycanlıları atəşə tutub. 50 nəfərdən çox sakin ölüb, sağ qalanlar isə girov götürülüb, uzun müddət dəhşətli işgəncələrə məruz qalıblar. 31 mart 1993-cü ildə 1918 qırğınının düz 75 illiyi günündə yenidən burada silahsız insanları vəhşicəsinə qətlə yetiriblər. Burada 53 nəfər qətlə yetirilib, digərləri 64 nəfər isə girov aparılıbdır. Biz Azərbaycan qanunları ilə bilirsiniz ki, biz şəhid statusu verməkdən ötürü həmin insanın qəbri yeri bilinməlidir, ekskumasiya olunmalıdır, tanınmalıdır, ondan sonra ona şəhid statusu verilməlidir. Ona görə də bu 53 nəfərdən hal-hazırda tək bir nəfərin Quliyev İslam Məhəmməd oğlunun qəbir yeri məlumdur. O da hal-hazırda süt məramları nəzarəti olan ərazidədir. Ümumiyyətlə, Xocalı hadisəsindən sonra hamınıza məlumdur ki, ən böyük qətliam burada olubdur. Burada 53 nəfər qətlə yetirilibdir. Ağdaban hadisələrində 33 nəfər, Başlı Bel hadisələrində 19 nəfər. Ən böyük qətliam burada olubdur. Kəlbəcərin Günəşli kəndinin sakinləri indi o yerdə vəhşicəsinə öldürülən yaxınlarının xatirəsini anıblar. Əraziyə güllər düzülüb, qətlə yetirilənlərin qisasının yerdə qalmadığı vurğulanıb. Bir daha xatırladılıb ki, qadın, uşaq, ahıl demədən hər kəsi güllə yağışına tutan ermənilərin əməlləri heç vaxt unudulmayacaq. Atam Mirzəyev Aslan Əlioğlu və bacım Mirzəyeva Afət Aslan qızı. Mart ayının 31-i günü Ermənilərin Kəlbəcərə hücumu zamanı, yəni kənd cəmaatı ilə bir yerdə kənddən çıxıblar. Atam fikirləşib ki, bacımı aparım birinci növbədə. Bacım da Quranda 6 aylıq körpə uşağı var idi, oğlan uşağı var idi. Gəliblər buradan kənd cəmaatı yığılıb, Qazəlik maşını, məktəbin maşını idi, Qazəlik maşını idi. Yığılıblar maşında üstünə kəndin cəmaatı, harcısa 24-25 nəfər adam olub, səhv eləmirəmsə. Tuneldən çıxanda, bu döngəni dönəndə deməyinə görə də, bildiyimə görə, Mən Bakıda yaşayırdım, burada yaşamırdım. Orada ermənilər atmışlar atam, maşını vurmuşdular. Atam da bacım da orada həlak olmuşdu. Uşaq da girov götürmüşdü. 6 aydan sonra, yaş orada tamam oldu. 6 aydan sonra, belə deyək, bir yaş tamam oldu. Sonra qırmızı xaç vasitəsilə uşaq oradan azad eləyə bildik, ala bildik. Şükürlər olsun. Bugünkü günə də şükürlər olsun ki, gəlmişik, azad olunub torpaqlarımız. Atam Əsgərxan bu Günəşli kənd faciəsində Həmin bu tunel zonasını burada, həmin maşın vurulanda, maşında ağır yaralanıb, əsir düşübdü. Əsir düşüb Xan kəndində əsirlikdə qalmışdı. Sonra gəldi, Bakıda qılçası kəsildi, yarası sağalmadı. Neçə dəfə operasiyadan sonra, əməliyyatdan sonra yara sağalmadı. Qılça kəsildi, yaşadığı müddəti də çox əzab əziyyətlə, yaralı, ağır yaralı bir insan. Azərbaycanda ən uzun məsafəsi olan tunel Tərtər-Kəlbəcər yolunun cənubunda, Laçın-Kəlbəcər yolunun üstündə yerləşir. Kəlbəcərin 35 kəndini rayon mərkəzi ilə birləşdirən, eyni yalnız bir avtomobilin hərəkətinə imkan verən tunelin uzunluğu 2 kilometrə yaxındır. Ruhəngiz Hacızadə, Elçin Rəhimoğlu, Kəlbəcər.